Polşanın bazarındayıq. Burada çox maraqlı bir şey gördüm. Nə satırlar? Bazarda ev satırlar. Belə bir taxtadan düzəldilmiş yerdir. Təxmini 6-nın 5-ə bir yerdir. 2 mərtəbə. Girək içində göstərim. Buradan çıxış var ikinci mərtəbəyə. Pəncərə, pəncərə, pəncərə. Burada böyük ehtimalla balaca bir mətbəx üçün nəzərdə tutulub. Burada da bu evin yəni digər fərqli modelləri də var. Fərqli ölçülərə. İkinci mərtəbəyə. Taxtanın iyi adama ləzzət eləyir konkret. Buradan balaca bir yer var. Bir dənə otaq burada. Yenə bir pəncərə. Bir otaq da burada. Çox maraqlıdır. Satıcı yoxdur. Yəni tapa bilmədim. Böyük ehtimalla da təxminən bu evin də qiyməti təxminən olar bir 10 min zlot təxmini. Yəni düşündüyüm qədər. Çöldən də görünüşü belə bir şey.